Barxalova Səlihə, Zaqatala rayonundan gəlmişəm. 22 yaşım var. Mən bura gəlincə öncə öz xalamın qızının tövsiyəsindən gəlmişəm. Xalamın qızı da burada əməliyyat olunub. Çox şükür ondakı keyfiyyəti görərək, Gülşən doktora inanaraq bura gəlmişəm. Və gözlərim mənfi 8 idi. Bir astigmat idi. Çox şükür. Yəni əməliyyatdan sonra eynəklə görmədiklərimi eynəksiz daha aydın şəkildə görə bilirəm. Və həm də ən əsas yolu isə bunun əməliyyatın ağrısız olmasıydı. Ona görə hər kəsə Gülşən doktora tövsiyə edirəm.